Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində erişaplı pulemyotlardan da istifadə etməklə sutka ərzində atəşkəs rejimini 131 dəfə pozub. Bu barədə Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətinə istinadən məlumat verilib. Ermənistan Respublikasının Navambriyan rayonunun Davax kəndində və Atsız yüksəklərdə, İcivan rayonunun Berkaber, Paravakar kəndlərində və Atsız yüksəklərdə yerləşən mövqələrdən Axsafa rayonunun Köhnə Qışlaq, Qazax rayonunun Kəmərli, Qızıl Hacılı, Cəfərli kəndlərində və Atsız yüksəklərdə, Bert rayonunun Çınari kəndində və Atsız yüksəklərdə yerləşən mövqələrdən Tovuz rayonunun Ağdam, Çoxanəbi, Əsrik Çırdaxan, Muncuqlu kəndlərində və Atsız yüksəklərdə, Krasnesevsk rayonu ərazisindəki Atsız yüksəklərdə yerləşən mövqələrdən Gədəbəy rayonunun Göyəli, Zamanlı kəndlərində və Atsız yüksəklərdə yerləşən Azərbaycan ordusunun mövqələri atəşə tutulub. Tərtər rayonunun işğal altında olan Çiləburt, Ağdam rayonunun Tağbəyli, Şıxlar, Başqərvənd, Cavahirli, Qaraqaşlı, Sarcalı, Novruzlu, Yusifcanlı, Mərzili, Xocavənd rayonunun Kurapatqına, Füzuli rayonunun Qobudiləğarda, Qərvənd, Qaraxanbəyli, Aşağı Seyid Əhmədli, Qorqan, Kürtlər, Horadiz, Cəbrar rayonunun Nüzgar və Mehdili kəndləri yaxınlığında, həmçinin Göranboy, Tərtər, Ağdam, Xocavənd və Füzuli rayonları ərazisindəki açıq yüksəklərdə yerləşən mövqələrdən də Azərbaycan silahlı qüvvələri mövqələri atəşə tutulub. Madagaskarda ava qasırğası 51 nəfərin ölümünə səbəb olub. Sinxua agentliyinin verdiyi xəbərə görə təbii fəlakət zamanı 22 nəfər itkin düşüb. Təbii fəlakət təxminən 160 min insana zərər vurub. 54 min nəfər təxliyə edilib. Ava tropik qasırğası Madagaskar üzərindən yanvarın 8-də keçib. Küləyin sürəti bəzi ərazilərdə saatda 140-190 km təşkil edib. Kolumbiyanın paytaxtı Bogota şəhəri yaxınlığında körpünün uçması nəticəsində 10 nəfər ölüb. Bu barədə NBC xəbər verib. İnsidentin təmir işləri aparılarkən baş verdiyi bildirilir. Məlumata əsasən Bogota-Villavicencio avtomagistralında körpünün inşasına 2016-cı ilin noyabrında başlanıb. Hadisənin səbəbləri müəyyənləşdirilir. Belçikanın Antwerpen şəhərində yaşayış binasında məişət qazının partlaması nəticəsində xəsarət alanların sayı 14 nəfərə çatıb. Bu barədə Antwerpen polisinin Twitter səhifəsində bildirilir. Hadisə nəticəsində 14 nəfər xəsarət alıb. Onlardan birinin vəziyyəti kritikdir. Məlumatda deyilir. Rumıniyanın baş naziri Mihai Tudose istefa verib. TASS agentliyinin verdiyi xəbərə görə yanvarın 15-də Rumıniyanın hakim Sosial Demokrat Partiyasının fövqəladə toplantısı keçirilib. Partiyanın icraiyyə komitəsi baş nazirin siyasi dəstəkdən məhrum edilməsinə səs verib. Nəticədə Mihai Tudose istefa verdiyini bəyan edib. Onun səlahiyyətlərini müvəqqəti olaraq baş nazirin mavini Paul Stenesko icra edəcək. Qeyd edək ki, sabiq iqtisadiyyat naziri 51 yaşlı Mihai Tudose ötən ilin iyunundan Rumıniya hökumətinə başçılıq edirdi. Şamaxı və ətraf rayonlarda qar və şaxtalı hava səbəbindən avtomobil yolları buz bağlayıb. 2 gündür aramsız yağan qar magistral yolda hərəkəti çətinləşdirib. Şəhər daxili yollarla yanaşı magistral yollar da buz bağlayıb. Bəzi nöqtələrdə avtomobillərin hərəkətində məhdudiyyətlər yaşanıb. Muğanlı İsmayıllı yolunun 15-17 kilometrliyində yolun hərəkət hissəsində də nəqliyyat vasitələrinin hərəkətində problemlər yaranıb. Sərpisidir, İsmayıllı rayonlar yol işçiləri yolları açıblar. İndi açıqdır yollar, yaxşıdır. Amma şoförlərdə tövsiyəm odur ki, biraz ehtiyatlı olsunlar. Yaxşıdır, hazırda yollar açıqdır. Qobustan yolunda biraz narahatçılıq var, Şamaxı yolunda. Amma Muğanlı İsmayıl yolunda yaxşıdır, normaldır, hərəkət davam edir. Əsasən, səhər saatlarında yolda sürüşkənlik müşahidə olunub. Bundan başqa, Bakı-Şamaxı-Yevlax avtomobil yolunun cəngi yaşayış massivi yaxınlığında nəqliyyat vasitələrinin hərəkəti çətinləşib. Yollarda intensiv hərəkəti təmin etmək üçün İsmayıllı və Qobustan rayon yol idarəsinin texnikaları əraziyə cəlb olunub. Yollardan buzun təmizlənməsi üçün söz gedən ərazilərə qum-duz qarışığı səpilib. Yevlax-Zaqatala Gürcüstanla dövlət sərhədi avtomobil yolunun Zaqatala-Balakən-Mazimçay hissəsinin əsaslı təmir olunması davam etdirilir.
Əsaslı təmir olunan yolun uzunluğu 40 km, eni isə 13 metrdir. Bura hər iki istiqamət üzrə 2 metr enində çiyinlər və genişləndirildikdən sonra 9 metr enində hərəkət hissə daxildir. Layihə çərçivəsində yol boyu köhnə asfalt beton örtüyünün üst qatı frezlənərək kənara daşınır. Zəruri olan yerlərdə yolun yararsız qruntu qazılara çıxarılır. Əvəzdən yararlı material tökülərək küpləşdirmə işləri aparılır. Yeni yol yatağı inşa olunur. Bu işlər artıq 20 kilometrlik ərazidə yekunlaşdırılıb. Yol yatağının və yol əsası hazır olan hissələrdə artıq asfaltlanma işlərinə də başlanılıb və 7 kilometrlik hissəyə yeni asfalt beton örtük döşənib. Ümumilikdə isə yolun 350 min kvadrat metrindən çox sahəsinə 3 qat olmaqla 20 sm qalınlığında yeni asfalt beton örtüyü döşənəcək. Tikinti layihəsinə əsasən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən yol boyu mövcud olan 5 avtomobil körpüsünün əsaslı şəkildə təmiri nəzərdə tutulub ki, artıq bir körpüdə bu işlər yekunlaşıb. Birində isə yekunlaşmaq üzrədir. Zaqatalada baş verən yol qəzasında bir nəfər ağır xəsarət alıb. Hadisə yanvarın 15-dən 16-nə keçən gecə Yevlax-Zaqatala-Gürcüstan sərhəd magistral yolunun 110-cu kilometrliyində baş verib. Zaqatala rayonu Əliyabad qəsəbə sakini 1962-ci il təvəllüdlü Ruşan Fətullahoğlu Hudulov idarə etdiyi VAZ-2106 markalı 62BA448 dövlət nömrə nişanlı mini avtomobili ilə Qax rayonu istiqamətində hərəkətdə olarkən eyni istiqamətdə Zaqatala-Bakı marşrutu ilə hərəkət edən sərnişin avtobusunu ötmək istəyərkən idarə etməni itirərək maşını yolun kənarındakı ağaca çırpıb. Qəzadan sonra deformasiyaya uğramış avtomobilin sükan arxasında sıxılmış vəziyyətdə qalan Ruşan Hudulov hadisə yerinə cəlb edilmiş, Fövqəladə Hallar Nazirliyinin Zaqatala rayon dövlət yanğından mühafizə hissəsinin yanğın söndürən xilasedicilər tərəfindən çıxarılıb. Müxtəlif dərəcəli ağır bədən xəsarətləri alan Ruşan Hudulov Zaqatala Mərkəzi rayon xəstəxanasına aparılıb. Mərkəzi rayon xəstəxanasından bildirilib ki, Ruşan Hudulov travmatik şok vəziyyətdə reanimasiya şöbəsinə yerləşdirilib. Vəziyyəti ağır kimi qiymətləndirilir. Faktla bağlı Daxili İşlər Nazirliyinin Dövlət Yol Polisi İdarəsinin baş istintaq və təhqiqat bölməsində araşdırma aparılır.